vatandaşa yardım edin. Sonra da istediği zeliyon çıksa çöle belli hakkınız var ona 100 manat yok lan 1000 manat cərim eləməyin. Ama benim imkanım yok, aylık gelirim yok, heç bir yerden kazancım yok. Onsuz da biz 10 ildə karantin içindeydi ve bizim çıkmağa çöle çıkmalı halımız var ki. Kanalımıza müraciət edən Yardımlı Rayon Zövin kənd sakini Səfər Səlimov pandemiya səbəbiylə yaradılmış karantin rejiminə öz münasibətini fərqli şəkildə izah edib. Ətraflı video sujetdə. Bir məsələni xatırlatmaq istəyirəm sizə. Bizim kənddə belə bir adət var, yəni kənd yerlərində belə bir adət var. Məsələn, hamı bilir sizə kənddə kiçik təsərrüfatdan ta böyük təsərrüfata qədər o işlərlə məşğul olanlar var. Bizlərdə də kiçik təsərrüfat, yəni toyuq, cücə saxlayanda, yəni ona təhlükə gibi gələndə, çaxıldan, türkədən, onu biz qovardıq. Ta o öz yerinə gedib satınca, düşərək dağlayınca. Çaqqal girer, ya tülkü girer torpağının öz yuvasına, biz bütün onların çıxışların bağları bir dedənə yolun saxlarıq. Bir dedənə yolun, o da girdiği yer. Və ora odundan, çöpdən, çülədən qoyarıq və vurarıq otem. Çaqqal, tülkü, otusya dözə bilməz, məcbur olar o girdiği yerdən çölə çıxmağa. Çölə çıxdı dedi, ya indi kəsici alətlə, ya tüfəngi olan tüfəngi. Olanla bunu öldürürük. İndi bizim sağ olsun bu dövlətimiz adı karantiya deyilib. Bizə karantiya deyilib ki, amandı evdə qalın, çölə çıxmayın. Sonra o tüstünü bizə vurur aclığına. Sonra biz məcbur qalırıq o yuvadan çıxanda çölə. Başlayır, hə, belimizə 100 manat. Cərimə, çünki adəti də bizdə adətdir. Çıxış yolumuz anda cərimə ilə görürük. Yəni bunun çıxış yolu yoxdur. Daha bilmirlər ki, bu millətə yardım bəzi dövlətlər, bəzi yox çox dövlətlər deyir ki, vətəndaşına bəli elan elə, vətəndaşım evdə qal. Səni hər cürə təminatı verirəm. Amma evdən çıxıb çıxmada qoy maddi durumumuz zəifləsin, amma insanlarımız azalmasın. İnsanlarımız pisliyinə düşməsin. Amma bizkilər yox, bizlər heç dünya qulağına deyil, vətəndaş cəhənnəmə ölür acından. Acından haçan çıxacaq çölə? Bizə nə lazımdır? Vətəndaşın aclığı lazım deyil. Bizə vətəndaşın çölə çıxıb o 100 manat belinə vurmaq lazımdır. Nəyinə lazım qırılır? Vətəndaş ölkə rəhbərliyinə və az təminatlı ailələrə yardım edən imkanlı şəxslərə səslənib. O, Yardımlı Rayon Zevin kəndinə də yardım edilməsini xahiş edir. Əlavə edir ki, əks halda insanlar dolanışıqlarını təmin etmək üçün evdən çıxmaq məcburiyyətində qalırlar. Bu da həm sağlamlıqlarına, həm də ciblərinə ziyan vurur. Dövlətimizdən bu Bakı kanallarından xahişim odur ki, bu mənim kimi insanları yazıqdır. İncitmək olmaz. Yazıqdır. Valla bunun vabalını daşıya bilməzsiniz. Bunun axırı pis olar. Məcbur qalacaq bu insanlar özün çölə atmağa. Yəni, tüstədən boğulub məcbur qalıb çölə özünü havala verəcək. İndi Allaha təvəkkül. Ya indi siz qırarsınız, ya nə eləyərsiniz, eləyərsiniz. Bunun axırı yoxdur. Öncə bu vətəndaşa yardım edin. Sonra da istədiyinizi edin. Çıxsa çölə, bəli, haqqınız var ona. 100 manat yox, lan 1000 manat cərim eləmək. Amma mənim imkanım yox, aylık gəlirim yox, heç bir yerdən qazancım yox. Onsuz da biz 10 ildə karantin içindeydi və bizim çıxmağa çölə çıxmalı halımız var ki, bizim işimiz yox, gözümüz yox. Bəs Azərbaycanda iş var idi ki, biz bir dənə daş çərxanıdır, onu da şükür Allaha bağlayıbsınız.